Akşam saatlerinde klinika hospitalın karşısında bayram əhval-ruhiyyəsi var idi. Kəşfiyyatçı Dursun Manafovun doğmaları, dostları, balacanın böyüğe herkes onu karşılamağa gelmişti. 44 günlük müharibənin 26 yaşlı qazisi bugün eve bırakılırdı. Xüsusilə balacalar həyəcanlıydı. Kimi Dursuna oxuyacağı şeiri tekrarlayır, kimi hərbi salamını məşq edir. Nəhayət, vətən müharibəsinin qəhrəmanı xəstəxanadan çıxdı. Qazimiz Manafov Dursun Marifoğlu. Torpaqlarımızı işğaldan azad etdiyin üçün səninlə fəxr edirik. Allahın eşqi ilə sən güləcəksən hər bir zaman. Azərbaycan, Azərbaycan. Evdə Dursunun şərəfinə süfrə açılmışdı. Başda da təbii ki, qəhrəmana yer ayırmışdılar. Amma böyük şücayətləri ona, böyüklərinə yer verməyi unutdurmamışdı. Orada otur. Otur orada. Otur. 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 Əslən Bərdənin Kolayır kəndindən olan Dursun Manafov müharibə başlanan gündən ön cəbhədə olub. Murov, Mübariz İbrahimovun şəhid olduğu yüksəklik, Talış kəndi, Suqovşan uğrunda döyüşlərdə iştirak edib. Cəbhə yoldaşları ilə bərabər həmin ətrafda ermənilərin qurduğu bütün postları düşməndən təmizləyib. Çoxlu sayda erməni hərbiçini məhv edən Dursuna komandiri Rembo ləqəbini verib. Mübariz İbrahimovun şəhid olduğu posta getdik. Bütün döyüşçü qardaşlarımla bir yerdə, komandirimla bir yerdə. Yəni, mən tək nə eləmişiksə, hamımız bir eləmişik. Tək olmamışam. Sağ olsunlar, qardaş. Hamısı böyük şücaət göstərdilər. Və o postu ələ keçirdik. O postu ələ keçirdik. 7 saat yarım orada biz döyüşdük. Bütün orada yaralarımız doldu. Düzdür, şəhid olmadı orada. Yaralarımız oldu. Sonradan bir dənə yaralarımız şəhid oldu. Allah rəhmət eləsin. Yaralarımıza da Allah tez bir zamanda şəfasını versin. Və o postu alandan sonra, ora böyük bir post idi. Bütün onun ətrafında nə ki erməni postu var idi. Döyüşçü yoldaşlarımla, döyüşçü qardaşlarımla, komandirlərimizdən bir yerdə. Bütün hamısını təmizlədik. Mən də bu cirəndə basqanı gördüm ki, başqa yeri yoxdur da, hamısı belə yerlərdir. Çıxdım uzandım valın üstündə, açıqmış indi. Heç nə, gördüyümü vurdum, gördüyümü vurdum. Belə bir Allah təala dedi ki, bir dənə sağa çön, bir dənə bağa. Sağa çöndü, bir dəqiqə biri. RPG qumbar atan. 40-50 metr məsafə var. Yötüşündə az qalıq da, saniyə söhbəti qalıq ki, məni vursun. Döyüşdə də adam elə dəqiq qorur ki, ölməmək üçün öldürməlisən. Belə Allah, fırladım planiyyatı bir dənə güllə qoymadan başına. Onun da əlində açıldı, mən onu öldürdüm. Gəldi başımız üstündən keçdi. Elə qutardı, nə bilim. Hərbisə komandirim də gördü, yəni onları sağ olsun. Ondan sonra mənə Rembo ləqəbi verdi. Bu tarixdə belə. İlk dəfə oktyabrın 10-da Suqovşanda gedən ağır döyüşlərin birində yaralandı. Özü xəsarət alsa da, şəhid və yaralı yoldaşlarını döyüş zonasından çıxarıb. Cəmi 2 gün hospitalda yatan hərbiçi israrla döyüşə qayıtmaq üçün icazə istəyib. Lakin növbət dəfə aldığı yaralar yüngül olmayıb. Hərbiçimiz ikinci dəfə raket zərbəsindən başından ağır zədə alıb. Sol gözünü itirib, gicgah nahiyəsindən alın sümükləri qırılıb. Sol qolu və sol döş qəfəsinin qabırğaları Getdi, orada Suqovşanda çox əməliyyatlar oldu, yüksəliklər vardı orada. Oktyabrın 10-u döyüşə getdi. Oktyabrın ayın 10-u saat 12 işləmişdi. Bizi yani, əməliyyata girəndə tankla vurulduq. Orada qardaşlarımız, şəhid olan qardaşlarımız oldu, Allah rəhmət eləsin. Qazi qardaşlarımız da Allah şəfasını versin. Orada mən özüm də yaralandım. Sağ tərəfimdən sifətim üzümüydü, sağ nahiyyədən idi. Apardılar bizdə sağ olsunlar. 2 gün qaldım, qala bilmədim. Sonra bir adam istirahat verdilər, qoymadılar döyüşə girməyə ki, hazır deyilsən, sən yaralısan. Dəfələrcə israr elədiyim, bir də yenidən 9-u əməliyyata gedərkən döyüş əməliyyatına. 5 nəfər qabata gedirdik, 5 kəşfiyyatçı. Düşmənin atdığı raket zərbəsi nəticəsində yəni bu hala gəldi. Belə də ki, Allaha şükür, yenə də heç nə eləyə bilmədilər.
Dursun'un yaxınları da sevinir əskərlərimizin zəfərinə, onun salamat qayıtmasına. Döyüşlərin lap əvvəl günündən ağır döyüşlərdə iştirak edib. Və bunun səs-sədası bizlərə çatırdı. Həm də fərəh hissi duyurdu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların analarının qarşısını başa əyirəm. Allah bütün qazilərimizə də şəfa versin, can sağlığı versin. Onlar bizim fəxrimizdir. İndiyə qədər 4 dəfə cərrahiyyə əməliyyatı keçirən 26 yaşlı Dursun deyir ki, gözünü itirsə də əvəzində bütöv vətən qalib əskər adını qazandı. Həm də bundan sonra vətənin də ona göz bəbəyi kimi baxacağından əmindir.